belə bildirir. Rəbbin bal arısına belə vəhş etdi. Dağlarda, ağaçlarda və insanların qurduğu yerlərdə özünə yuva tik. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənə göstərdiyi yolla rahat, asanlıqla get. O, arıların qarınlarından insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxar. Şübhəsiz ki, bunda da düşünüb dərk edənlər üçün bir ibrət vardır. Canlılardakı qeyri-adi davranışların sirri Allahın onlara bəxş etdiyi ilhamdır. Və bu, yalnız arılar üçün deyil, bütün canlılar üçün belədir. Təbiətdəki digər bəzi memarları araşdırsaq, bu həqiqəti daha açıq görə bilərik. Bu gördüyümüz kiçik göl olan ərazi əvvəllər çox başqa şəkildə idi. Daha doğrusu, burada yaxın zamana qədər göl yox idi. Quru torpağın üzərində sərt daşlar var idi. Amma çox çalışqan bir qrup işçi çox əlləşdi, böyük əmək sərf etdi və bu gölü əmələ gətirdi. Çalışqan işçilər qunduz adı verilən bu sevimli heyvanlardır. Qunduzlar birlikdə böyük bir ailə olaraq yaşayırlar. Evləri özlərinin qurduqları gölün kənarında yerləşir. Qunduzların əhvalatı bir erkək və bir dişi qunduzun özlərinə yeni yuva qurması üçün köçməsi ilə başlayır. Qunduz ailəsi evini su axarı üzərində qurur. Amma bu iş üçün öncə su axarının önünü kəsmələri lazımdır. Bunu etmək üçün də insanın yüzillərdən bəri istifadə etdiyi üsulu eyni ilə onlar da tətbiq edirlər. Bənd qururlar. Bənd inşaatına başlamaq üçün əvvəlcə material tapmaq lazımdır. Material isə ağac kötükləri və budaqlarından ibarətdir. Qunduzlar su axarına yaxın olan ağaclıq sahələrə gedərək işə başlayırlar. Əvvəlcə tapdıqları ağacların yarpaqları ilə biraz qidalanırlar. Amma əsl məqsədləri ağacları kəsib yıxmaqdır. Bunu isə ağac gövdəsini ustalıqla gəmirərək edirlər. İşin maraqlı tərəfi ondadır ki, onlar ağacları elə gəmirirlər ki, ağaclar mütləq suyun axdığı istiqamətə tərəf yıxılır. Ağacın kəsilməsi inşaatın hələ ən ibtidai hissəsidir. Daha sonra qunduzlar ağacı budaqlara ayırır və bunları ən böyük kötüyün önünə düzərək su axarının qabağında bir bənd əmələ gətirirlər.
Bütün bu işlərdə istifadə etdikləri vasitələr əlləri və ağızlarıdır. Bu işi böyük səbirlə davam etdirirlər. 2 qunduz 1 il içində orta hesabla 400 ağac yıxır. Su axarının kənarında olan ağacları tək-tək budaqlara ayırır və sonra da bunları sürükləyərək bəndi qurduqları yerə aparırlar. Qunduzlar ağac gövdələrini və ya budaqlarını gəmirərkən həmişə ön dişlərindən istifadə edirlər. İstifadə etdikləri bu ön dişlər getdikcə korlanır və zaman keçdikcə qırılır. Ancaq qunduzun çənəsi bu işə uyğun olaraq yaradılıb. Kəsici ön dişləri insanların dırnaqları kimi dayanmadan uzanır. Qunduzları xəlq edən Allah onların dişlərini də görəcəkləri işə uyğun şəkildə yaradıb. Onların bədən quruluşları isə suda üzmələrini asanlaşdıracaq bir şəkildə qurulub. Ayaqları pərdəlidir və buna görə suda asanlıqla hərəkət edə bilirlər. Qunduzların arxa quyruğu isə böyük bir üzgəc kimidir. Bunun sayəsində suda çox rahat şəkildə üzə bilirlər. Onlar inşaatı böyük bir əzmlə davam etdirirlər. Böyük ağac kötüklərini və kiçik budaqları ustalıqla düzür və hər gün bəndi biraz da böyüdürlər. Bənd böyüdükcə önündə yığılan suyun səviyyəsi də yüksəlir. Bir neçə aylıq zəhmət nəticəsində böyük bir bənd əmələ gəlir. Ancaq göl böyüdükcə qunduzlar bəndə qulluq etməli, çatlaq yerlərini düzəltməlidir. Bu çətin işi böyük bir səbirlə yerinə yetirirlər. Bir sözlə, bir neçə aylıq əməyin nəticəsində ortaya çıxan mənzərə möhtəşəmdir. İnsanların qurduqlarına bənzəyən həqiqi bir bənd meydana gəlib. Diqqət yetirsək, qunduzların bəndlərini qövs şəklində qurduqlarını görərik. Bu, təsadüfən seçilmiş bir quruluş şəkli deyil. Çünki suyun təzyiqinə ən yaxşı dözən bənd
qövs şəklində inşa edilən bənddir. Belə ki,